Azərbaycan Respublikası ilə Mərakeş Krallığı arasında əlaqələrin inkişafında hər iki ölkənin rəsmi informasiya agentliklərinin də imkanları böyükdür. Bu fikri Mərakeş Krallığının Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Həsən Hami martın 28-də Azərbaycan Dövlət Teleqraf Agentliyində baş direktor Aslan Aslanovla görüşündə söyləyib. Ölkələrimiz arasında əməkdaşlığın inkişafında milli informasiya agentliklərinin rolunun müzakirə olunduğu görüşdə Azərbaycan-Mərakeş əlaqələrindən bu əlaqələrin qurulub möhkəmləndirilməsində ümummilli lider Heydər Əliyevin xidmətlərindən, Azərbaycan tarixi, keçdiyi inkişaf yolu, müstəqillik illərində qazandığı uğurlar, dövlət siyasətinin informasiya təminatında agentliyin mövqeyi barədə ətraflı söhbət açılıb. Səfir Mərakeş Ərəb Xəbər Agentliyi ilə Azərbaycan arasında informasiya mübadiləsinə dair müqavilə imzalanmasının əhəmiyyətini vurğulayıb. Bu sənədin ölkələrimizin informasiya sahəsində əlaqələrinin daha da möhkəmlənməsinə töhfə verəcəyinə əminliyini bildirib. Diplomat qeyd edib ki, hər iki ölkəyə aid xəbərlərin rəsmi mənbələrə istinadən yayımlanması mühüm məsələdir. Görüşdə Azərbaycanın son illərdə əldə etdiyi uğurlardan danışılıb, Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkənin inkişafının keyfiyyətcə yeni mərhələyə qədəm qoyduğu diqqətə çatdırılıb. Qeyd edilib ki, dünyada mövqeləri gündən günə möhkəmlənən Azərbaycan beynəlxalq iqtisadi münasibətlər sistemində əsas oyunçuya çevrilib. Artıq inkişafın Azərbaycan modeli aparıcı beynəlxalq qurumlar tərəfindən öyrənilir. Mərakeşli diplomat Azərbaycanın həqiqətən inkişafın yeni, sürətli dövrünü yaşadığını xüsusi vurğulayıb. Sevinç İskəndərova, Zaur Musayev, Hümbət Məmmədov, Azərtaş.